Dövlət tərkəssizliyi xidmətinin rəisi Əli Nağıyev hər an ölkədə qaça qaça bilər ölkədən və ölkədən qaçmağa hazırdır. Bəli, dəyərlə mətnə. Əli Nağıyev ölkədən qaçmağa hazırdır. Səbəb isə Əli Nağıyevin və ailəsinin Avropada özlərinə yetərincə dəyəri milyonlarla, mülk, ə, milyonlarla qiymətində olan mülk və şirkətlərə sahib olmalarıdır. Mövzuyə keçmədən öncə gəlin sizə Oğurluqda heç dəli Nağıyevdən geri qalmayan milyonçu gəlini Rüqəyədən daşacağam. Atalar düz deyib, gəlin düşdüyü ocağa çəkər. Şəkildə gördüyünüz Rüqəyədir. Rüqəyə Əli Nağıyevin oğlu İlqarın arvadıdır. İtaliyadakı bütün marka dükanlarını üzübdür, yəni ən bahalı marka dükanlarını. Təsəvvür edin, bir sümkasının, bir sümkasına, paltarına 30.000-40.000 avro pul xərtlayır və həmin geyimləri sadəcə cəmi 2-3 gün geyinir. Sonra isə biraz alt təbəqədən olan məmur qohumlarına satır. Burdan Əlin Ağayevə sual vermək istəyirəm. Əlin Ağayev, sən həmişə onun bunun ailəsinə, otağına, yataq otağına kamera yerləşsən, bəs bu Rüqeyyənin də otağına kamera yerləşdirmirsənmi? Nə isə. <coughs> Oğlu İlqar atasının qara pullarının deməli çixli pullarının qara kassasıdır. İndi isə mövzüyə gəlirəm dəyərlə vətənlər. Nağıevlər buna görə hər an ölkədən qaça bilər, çünki adamlar yığdığını yığıblar. Gəlin əvvəlcə dəyərlə vətənlər Nağıevlərin xarizələşmə şirkətləyi ilə tanış olaq. Bura bir çox şirkətlər daxildir. Nağıevlər ailəsinin şirkəti Çexeydən tutmuş Türkiyəy, eləcə də Britaniyanın Vircin adalarına qədər gedib çıxır. Nağıevlər ailəsinin ən böyük şirkətlərindən birincisi Amey Holdingdir. Bundan başqa Çexxanın Praqa və Mariansk Lazna şəhərindəki dəyəri 46 milyon dollar olan otel və daşınmaz əmlak olan layihəsi. Dəyəri 59 milyon dollar olan Otel Palas Europa Ələn Ağəyevin oğlu İlqar İlqar Nağıev Imperial Holding Çexiya Daşınmaz Əmlak şirkəti ilə bərabər YGY- Çex şirkətinə də sahiblik edir. Həmçinin Panorama və İlham Nağıyevin dəyəri 2.144 milyon dollar olan Yankovacova 18 adlı əmlak şirkətidir. İlqar Nağıyevin 500 min dollarlıq FGA- offshore əmlak şirkəti də var. Bundan başqa Nağıyevlər ailəsi Bakıda da biznes imperiyasına sahibdirlər. Elqar Nağıev və məxfus Romp MMC, Nazirin qardaşı olan Orxan Nağıevin R Group LLC, Etalon NM, Bakı Aluminum Industry MMC və Lifestyle Spa and Wellness Salon və Life Center Elan Ağevin şəxsən özünə sahib o şirkətdir. Dəyərli vətənlər, bundan başqa daha bir məlumat Fevral ayından hələ karantin olmasından baxmayaraq, Bakıdakı bölgələrdəki, Bakıdakı eləcə də bölgələrdəki idman komplekslərini, sağlamlıq mərkəzlərini nəzarətə götürüb tam rəsmə olmasa demək olar ki, hamısının nəzarəti Nağıev ailəsinə keçibdir. Bütün bunlar video və səs yazılar vasitəsilə şantaj yolu ilə həll ediblər. Yəni Əli Nağevin ənənəvi usulu Bir də Elgar Nağayev nağlaşdırılmış pulları həftənin 2 günü məs idmanla məşğul olmur kimi idman çantası vasitəsilə təhfil təslim edir. Çünki çox adam bil bilmədiyi bir şey var ki, o da bu dəqiqə Nağayevlər ailəsinin hədəftə olmasıdır. Ölkədə yarancaq qarşılıqlıqda məs ilk olaraq Nağayevlər ailəsi aradan çıxmağı planlaşdırıbdır. Və bütün Ölkədən qaçmaq planlarının tamam, bu planların belə deyim, o planları tamamlıyıblar, hazırlıqları tamamlıyıblar. Və məlumat mənə Əlin Ağayev və ə, ətrafına yaxın mənbələrdən gəlib. Əlin Ağayev və ailəsi ölkədə hər an çevriş olacağı təqdirdə hər an ölkədən qaça bilər. Və Əlin Ağayın və ailəsinin elə təkcə gəlininin Çin xəyə paltara 40.000, 30.000, 40.000 evro xərçlədiyini. Yəni adamların dünyanın hər yerində mückləri və Britaniyanın Vircin adaları hər yerdə dəyərləmətə. Hər yerdə. Bəyin paylaş